66. İdariye. Yan. At çatın çatın. Çatın hemen. At. Düz tut, düz tut. Tersten tut, tersten. Neçə səfərdir o adam görürsüz burada? Mən 200 dəfə gördüm gecə. Getdi, apardı. Həmin adam buraxırlar, yenidən gəlir. Yenə qayıdı, yenə işidim bayraq. Sizcə bu nəyə görə ola bilər? Nə görə eləyə bilər? Siz apardınızsa o adamı, təzədən adamı niyə buraxırsınız ki, adam qayıdı, təzədən həmin bayrağı qaldırır?